Salam hörmətli şagirdlər, bugün sizə güvən sınav imtihanının tarix fənninə aid olan suallarını izahatını verəcəm. 2021-ci il sınavı 3. Burada izahatla tanış olaq. 61-ci sual, Kəsranilər surəsinin hakimiyyəti dövründə baş vermişdir. Şirvanşahlar dövlətinə aid olan bir sualdır. Kəsranilər 1027-ci ildən, bəzi mənbələrdə 1030-cu ildən deməli Şirvanşahlar idarə idi. 1382-ci ilə kimi. Bu intervalla aid olan bizə hadisələri soruşur. A. İbrahim ilə Əmir Teymur arasında ittifaqın qurulması 1386-cı il İbrahimin Əmir Teymurun birinci yürüşündə görüşü ilə bağlıdır. Bu düşmür çünki 4 il sonradır. Şirvanşının sacilər tərəfindən tabi edilməsi Yusif ibn Əbi Sazın dövründə 10-cu əsr düşməz, çünki bizə 11-ci əsr lazımdır. C. Xarizmşah Cəlalətdin Cənub Qafqaz hücumu 1225. Bəli, bu düşer, çünki 1225 bu aralıqdadır. Doğru variant C. D variantı Şirvanşahlar dövlətinin meydana gəlməsi Yesan bin Xalid 861 düşməz. Şamaxının paytaxta çevrilməsi Əbu Tahir tərəfindən 918 düşmür. Doğru variant C variantıdır. 62-ci sual. Qədim Azərbaycan tayfalarının qonşu ölkələrlə ticarət əlaqələrinin olmasını sübut edir. Bu sual tapmaq üçün tayfalar sözünə də diqqət yetirmək lazımdır. 1. Xocalıda tapılmış üzərində mix yazı olan muncuq. Bəli, bu son Tunca Erkən Dəmir dövründə Adadınların adına muncuq tapılıb. Bu sübut edir. 2. Qovstan qayalar üzərində həkk olmuş gəmi təsvirləri. Bəli, bu da sübut edir. 3. Şamaxı və qəbirlərdə tapılmış pul dəfinələri 1958-66-cı il tapıntılardır. Bu Albaniya dövlətinə aiddir. Dövlət olduğuna görə götürmürük. 4. Albaniya hökmdarlarının öz adına pul kəstirmələri. Bu da tayfalarının qonşu ölkələrlə ticarət əlaqəsi olmasını sübut etmir, çünki Albaniya dövlətinə aiddir. Doğru variant 1-2 A variantı. 63-cü sual. Sarsaqlar Hüsyanının fərqli olaraq Kürşad Hüsyanı. Bizə burada Sarsaqlar Hüsyanı Çində, Xan Sualəsi dövründə 184, Kürşad Hüsyanı isə 639-cu il Göktürk dövlətində baş verib. B variantı Xan Sualəsinin hakimiyyət dövründə baş vermişdir. Bu Sarsaqlar Hüsyanına aiddir. C variantı məğlubiyyətlə nəticələnib. Hər iki Hüsyan məğlubiyyətlə nəticələnib. Bizə isə Kürşad Hüsyanı soruşur. Çində feodalizmin meydana gəlməsinə təsir göstərdi. Bu Sarsaqlar Hüsyanına aiddir, götürmək olmaz. Çox abituriyentlər A ilə Y arasında qalırlar. Göytükləri Çin əsarətindən xilas etdi. Çoxu bunu götürsə də bu variant olmaz. Niyə? Çünki Kürşad Hüsyanı məğlubiyyətlə nəticələnib və Çin əsarətindən xilas etməyib. 630-da düşmüşdü Çin əsarətinə. Məğlub oldu. Amma İltəris Hüsyanı xilas etdi Çin əsarətindən 682-ci ildə. Buna görə də A variantı götürmək olar. Milli azadlıq xarakteri daşıyırdı. 64-cü sual. Atropatena hökmdarı Ariobarzan. Burada A-nın başlayan hökmdarları əzbərləmək lazımdır. Atropatlər sülaləsinin sonuncu nümayəndəsi idi Ariovast. Kara döyüşündə Parfiya üzərində qələbə qazanmışdı. Heç burada bilməsək ki, Kara döyüşündə Eradan əvvəl 53-cü ildə qələbə qazanan kimdir? Biz bilirik ki, Kara döyüşü Roma və Parfiya arasında olub və Parfiyanın müttəfiqi isə Atropatena idi, yəni dostu. Və burada hər iki müttəfiq Romanı məğlub etdilər. Buna görə də Parfiya üzərində qələbə qazanması doğru deyil. C variantı Romanın köməyi ilə hakimiyyətə gəlmişdir. Bəli, bu ola bilər. Eradan əvvəl 20-ci ildə. Hakimiyyət dövründə dövlət alan tayfalarının qarətçi yürüşünə məruz qalıb. Alan tayfaları bizim eradadır. Ariobarzan isə eradan əvvəl 20-ci ildə hakimiyyətə gəlib. Olmaz. Aşaklar sülaləsinin nümayəndəsi idi. Aşaklar sülaləsinin nümayəndəsi deyildi. Aranilərdən idi. Aşaklar sülaləsinin hakimiyyəti 1-ci əsrdən biz 510-a kimi götürürük və sonuncu nümayəndəsi isə 3-cü mömin Vaçaqandır. Yenə də götürməyirik və doğru variantımız C variantı. 65-ci sual uyğunluq tələb olunur. Katsiya döyüşü 636. Eştatçılar qabağında deməli heç nə yazmadığına görə 1-ci Eştatçılardan söhbət gedir. Cərmidan döyüşü 642-43-də götürmək olur. Baxaq, nisbətən asılan sualdır. Ərdəbil yaxınlığında ərəblərin qələbəsi ilə nəticələndi. Bu Cərmidandır. C, A. Alban qoşunları Sasanlar tərəfindən vuruşurdu. Kadisiya döyüşüdür. Bu Amit Tizrav döyüşlərində də Urnayır vuruşurdu.
deməli, beyni biz birə götürürük. Babəkin rəhbərliyi ilə Xürrəmlər qələbə qazandı. Bu, Həştəsər döyüşünə aiddir. C variantı. 1-ə B, 2-yə C, 3-ə A doğru variantımız D variantıdır. 66-cı sual məntiq arzılığı tamamlayın. Böyük Karlın Roma üzərinə yürüşü, Roma papasının onu imperator elan etməsi. 3-ü soruşur bizdən. Burada Frank dövləti artıq imperiya çevrilir Böyük Karlın dövründə. Niyə A olmaz? Qərbi Roma imperiyası meydana gəlib, söhbə 800-ci ildən gedir imperiya çevrilməsi. Qərbi Roma imperiyası meydana gəlməsi 395-dir. 476-da süqut edib, yəni uyğun gəlmir. Avropada feodal dağınlığı Frank imperiyasının parçalanmasından sonra olur 843-cü ildə, bu da uyğun gəlmir. Qəttəs Roma imperiyası Otto tərəfindən yaradılıb 962. Böyük Karlından danışdığına görə bunu da götürmək olmaz. Bizans dövlətinin Avropadakı hakimiyyətinə son qoyulması, bu da olmaz. 1453-cü ildir. Osmanlılar tərəfindən və bizim doğru variantımız B variantıdır. 67. Şirvanşahlar dövlətini asılı ala salmışdı. Şirvanşahlar dövlətini tarix ərzində çox dövlətlər asılı vəzifə salıb. Burada hökumdarları soruşur. Əbu Bəkir, Eldəniz hökumdarı salmayıb. Məhəmməd İbn Əbisaz sadəcə hökumdarı. Sadəcələr salıb, amma Məhəmməd İbn Əbisaz yox. Yusuf İbn Əbisazın dövründə ona görə beyni götürmürük. Haşim bin Suraka Dərbənd hakimi idi. Bu Şirvanşahları deməli asılı vəzifə salmayıb. Əbləsvar Şavur Şəddadi hökumdarı xeyir asılı vəzifə salmayıb. Qızıl Arslan isə bəli Şəmsəddin Eldəniz və Qızıl Arslan Eldənizlər dövlətindən Şirvanşahları asılı vəzifə salan hökumdardır. Doğru variant iyi variant. 68-ci sual 3-cü Vaçaqan və Urnayır hakimiyyət dövrləri üçün oxşar cəhətlər tələb olunur. Burada biz baxsaq, Sasani dövlətinə qarşı azadlıq hərəkatına rəhbərlik etmişdir. Bu, 2-ci Vaçidir. Buna görə biri götürmək olmaz. Albaniya dövlətini daha da gücləndirməyə çalışırdılar. Bəli, ola bilər. 2-ni götürmək lazımdır. Hakimiyyəti dövründə paytaxtı Bərdə idi. Bərdə 5-ci əsrdə paytaxt olub. Bəzi mənbələr 444 kimi də götürürlər Bərdə şəhərinin salınmasını. Amma Urnayır isə 4-cü əsrdə hakimiyyətdə olduğuna görə 3 olmaz. Xristianlığı təbliğ edən tədbirlər həyata keçirmişdi. Bəli, olar. Çünki Xristianlığa aid məktəblər Aguin kilsəməsi 488-3-cü Məmin Vaçaqan Urnayırda Xristianlığı 313-cü ilə rəsmi din elan etmişdi. Deməli, doğru variantımız bizim 2 və 4-Y variantı. Eylir-Ven diaqramını tamamlamaq tələb olunur. Dehli Sultanlığı, Qızılorda dövləti. Dehli Sultanlığı 1206-cı ilə yaranıb. Qızılorda dövləti isə 1243-cü ildə. 13-cü əsr əvvəllərində meydana gəlmişdi Dehli Sultanlığı. Teymurlar dövlət tərəfindən məğlub edilmişdi. Hər iki dövlət, Dehli Sultanlığı 1398, Qızılorda dövləti 1395, Terek döyüşü, deməli B-ni ortaya yazaq. Feodal monarxiyası idi hər ikisi. Rus knyazlıqları asılı vəziyyətdə idi 1480-ə qədər. Deməli, Qızılorda dövlətindən D-ni bura yazırıq. Monqol xaqanlığının yürüşünə məruz qalıb. Dehli Sultanlığı 1221-dən 65-ə qədər. 1-ə A-Y, 2-yə D, 3-ə isə B-C. Doğru variantımız C variantı. 70. Azərbaycanın eradan əvvəl 6-cı əsr tarix üçün səziyyəvidir. Burada biz ərazisindəki dövlətlərin Midiya tərəfindən süquta uğradılmasını götürərik. Çünki eradan əvvəl 590-cı ildə Kiaksar tərəfindən süquta uğradılıb. Hansılardır? Manna, Skif padşahlığını biz burada götürə bilərik. Doğru variant B variantı. 71 göstərilənlər aiddir. 1370-də meydana gəlib Osmanlı dövləti ilə müharibə aparmışdı. Şeybani xan tərəfindən süquta uğradılıb. Bu sadəcə deməli Teymurlar dövlətinə aiddir. Doğru variant C variantı. 72. Albaniya dövlətinə aid olmayan fikri müəyyən edin. Ərazisində Kadusi və Kasbi tayfaları yaşayırdılar. Kadusi və Kasbi tayfaları həm Atropatiyan həm də Albaniya dövlətində yaşadığına görə biz aid olmayan fikri deməli soruşur bizdən. B variantı Makedoniya imperiyasının dağılması nəticəsində meydana gəlmişdi. Bu da doğrudur. C variantı hökmdar həm də ordu başçısı idi. Doğrudur.
qədim dövlətlərdə hökmdar həm də ordu başçısı idi. Kənd sərfatı və sənətkarlıqda qul əməyindən geniş istifadə olunurdu. Xeyr, qul əməyindən az istifadə olunur. Doğru variant, D variant. Ərazisindəki katakomba qəbirləri alan təhvillərlə bağlı doğrudur. 72-74-cü ildə. 73-cü sual hadisə nəticələrini doğru bildiyi bəndə müəyyən edin. Salarilər dövlətinin zəifləməsi, Məhəmməd İbn Şəddadın Dəbil şəhərinə ələ keçirilməsi, Bəli İbrahim bin Mərzbanın dövründə 951-ci ildə deməli Dəbil şəhərini salarilərin zəifləməsindən sonra Məhəmməd İbn Şəddad ələ keçirmişdir. B variantına baxaq görə niyə yanlışdır? Slavyanların Bərdə şəhərini dağıtması, Məziyyədə əmirliyin Gəncəyə köçürülməsi. Slavyanlar Bərdəni 944-cü ildə dağıdıblar. Məziyyədə əmirliyi Gəncəyə 859-cu ildə köçürülüb. Uyğunluğu yoxdur. Yusif Nəbisac Re şəhərini Samanilərdən alması, Azərbaycan torpaqlarının vahid dövlətdə birləşdirilməsi. Xeyr, bundan əvvəl Azərbaycan torpaqlarını vahid dövlətdə birləşdirmişdi. Rəvadilər dövlətinin yaranması. Xəzər dənizində ticarət gəmiləri üzməyə başladı. Bu salarilər dövləti olmalıdır. Sultan Mahmudu Qəznəvilərin oğuzları məğlub etməsi, türk tayfalarının ölkəmizə ilk köçünün baş verməsi. Türk tayfalarının ilk köçü Mahmud 11-ci əsrdə hakimiyyətdə olub. Türk tayfalarının ilk köçü isə eradan əvvəl 7-ci əsrə kimi Skif Sak tayfalarının adı ilə bağlıdır. Ona görə Y variantı olmaz. Doğru variantımız A variantı. 74. Köçəri Monqol əyanlarının Qazan xana qarşı qiyamlarının səbəblərini müəyyən Qazan xan Vilayətlər dövlətinin hökmdarı olub 1295-1304-cü illər. Baxsaq, kəndlərin feodaldan asılılığının ləğv edilməsi, mərkəzi hakimiyyəti möhkəmləndirmə məqsədilə tədbirlər, Qazan xanın yerli feodallara arxalanması, məhkəmələrdə din xadimlərinin səlahiyyətlərinin azaldılması. Əslində din xadimlərinin məhkəmədə hakimiyyətini artırırdı, ona görə 4 olmaz. Qazan xan yerli feodallara arxalanırdı, bəli 3 olar. Kəndlərin feodal asılını ləğv etməsi xeyir bu olmaz. 2. Mərkəzi hakimiyyəti möhkəmləndirmə məqsədilə tədbirlər görməsi bəli ola bilər. Bu da ki, bəzi feodalların ona qarşı qiyamına səbəb olub. Buna görə də düzgün cavab 2 və 3-ü götürmək olar. B variantı. 75. Yeni dövlətin əsasını qoymuş hökmdarların sırasını tamamlayın. Balamir, Qutluq Bilgə, Gülxaqan ikisini isə biz seçməliyik. Təbii ki, Balamir Qərbi Hun dövlətinin 4-cü əsrin 70-ci illərində Attila yeni dövlətin əsasını qoymayıb. Çünki Balamir qoyub bu dövlətin əsasını. Üstünyan Bizanslı olub 532-ci ildə ona qarşı deməli Nikasiyanda olub 527-də hakimiyyətə gəlib. A variantı olmaz. İltəris xan 2-ci Göytürk dövlətinin 682-ci ildə Karl Martel isə 732-ci ildə Poitiers döyüşündə iştirak edəndə Franklarda Frank dövlətini isə Xlodvik yaradıb. Ona görə çıxırıq. Buna görə burada isə hər ikisini çıxırıq. Bumin Xaqın və Abdəkin. Təbii ki, burada biz Abdəkin Qəznəvilər dövlətinin əsasını qoyub 962-ci il götürə bilərik. Bumin Xaqan isə 1-ci deməli Göytürk dövlətinin 552-ci il əsasını qoyub. Doğru variantı Y variantı. Qaraxan Sultan Məsud. Qaraxan deməli Qaraxanlər dövlətinin, amma Sultan Məsud isə Qəznəvilərdə dövlət hökmdarı olmayıb. Ona görə B silinir. 1-ci Henrix və Mehdi Xan. Mehdi Xan Böyük Hun dövlətindədir. Böyük Hun dövlətini Teoman Tanhı qoyub. 1-ci Henrix isə Almanlarda sabitlik yaradı 919-cu ildə. Ona görə D variantı olmaz. Doğru variantımız Y variantı. 76-cı sual. Azərbaycanda yaşayan bütün tayfalar İslam dinini qəbul etdi. İslamın yayılması ilə ümumi ərazi, dil, soy-kök birliyinə dini birlik tələb olundu. İslam dini vahid xalqın təşəkkülünə təkan verdi. Çoxsaylı hərbi cəhətdən üstün olan türk tayfalar da xalqımızın təşəkkülündə həllici rol oynadılar. Hansı nəticəyə gəlmək olar? A. Türk tayfalarının Azərbaycana köçü yerli halinin İslam dinini qəbul etməsi ilə nəticələndi. Xeyr, ərəblər gələndən sonradır. Ona görə A-nı silirik. B. Yerli halinin İslam dinini qəbul etməsi ilə vahid dövlət meydana gəldi. Vahid dövlət, təbii ki, sacilər Ərəb xilafətinin zəifləməsindən sonradır. İslam dini və türk tayfaları xalqımızın təşəkkülündə mühüm rol oynadı. Bəli, doğru variant kimi bunu götürmək olar. Türk tayfalarının hərbi cəhətlərin üstünlüyü dini birlikdə həllici rol oynamışdı.
hərbi cəhətdən üstünlüyü dini birlik, yəni demək deyil, ona görə də D variantı yanlışdır. İslam dini Azərbaycanda meydana gəlmişdir. Artıq bütün tayfaların deyir, İslam dinini qəbul etməsinə görə bu Y variantı da yanlış olur. Doğru variant C götürmək olar. 77. Salarilər dövlətindən fərqli olaraq Rəvvadilər dövləti Azərbaycanın cənubunda meydana gəlib, hər ikisi cənubunda meydana gəlib. Salarilərə biz baxsaq 941, Rəvvadilər 981-ci. Səlcuqlar tərəfindən süquta uğradılmışdır. Salarilərə Rəvvadilər, Rəvvadilərə isə Səlcuqlar 1065-də son qoyub. Bizə Rəvvadilər soruşduğuna görə doğru variant B variantıdır. Slavyan hücumuna qarşı mübarizə aparmışdır. Salarilərdir, Rəvvadi deyil. 10-cu əsrin birinci yarısında meydana gəlmişdir. Bu salarilərə aiddir. Çünki Rəvvadilər 10-cu əsrin ikinci yarısında yaranıb. Türk mənşəli sülalə tərəfindən idarə olunurdu. Bu salarilərə aiddir. Ona görə doğru variant B variantı. 78. Qədim Romada daxmalı qul və kolonların yaranmasına təsir göstərib. Daxmalı qul kolon 2-3-cü əsrlərdə meydana gəlib. Artıq biz baxsaq, qulların öz əməyinə marağını itirməsi bəli. İşğalçı müharibələrdə artması ilə qul sayının çoxalması, quldarlığın texnikanı və kənd səfərinin inkişafına mane olması, qulların öldürülməsini qadağan etməsi. Bunu 2-ci əsrdə Adrian edib. Bu daxmalı qul kolonların yaranmasına təsir göstərməyib. Deyini çıxırıq. Burada A variantını götürmək olar. Qulların öz əməyinə marağını itirməsi. Çünki maraq etdiyinə görə maraq yaratmaq istəyirlər. Bu da daxmalı qul və kolonların yaranmasına gətirib çıxartdı. Onlara ailə qurmağa da icazə verdilər. Əməyinin bir hissəsini də özünə götürməyə icazə verdilər. Bir də quldarlığın texnikanı və kənd təsərrüfatının inkişafına mane olması. Bəli, artıq quldarlar əməyinə marağın olmamasına görə texnika və kənd təsərrüfatının inkişafına mane olurlar. Maşınları yeni deməli, bax qasitlarını və digərlərini sındırırdılar. Ona görə də artıq qula münasibəti dəyişməyə məcbur oldular. Burada doğru variant deyini götürmək olar. A və C variantı. 79. 79-cu sualda hansı şəhər Qızıl Orda tərəfindən tutulması ilə İlxani dövlətinin varlığına son qoyulub? İlxanilər Hülakilərdir. 1357-ci ilə son qoyulub. Sonuncu paytaxtı da deməli, burada biz Hülakilərin paytaxtı Maraq Təbriz Sultaniyə yenidən Təbriz olduğunu bilirik. Təbriz də burada birdir. A variantı götürmək olar. İki isə biz burada deməli Qazaka şəhəridir. Doğru variant 1. 80. Sxemi tamamlamaq tələb olunur. 12-ci əsrə aid müdafiə tikililəri. Müdafiə tikililərinə biz burada baxsaq, Buğurd qalası, Mərdəkan qalası, bir də Memar Əzəmin tikdirdiyi memarlıq abidələrini çıxırıq, çünki müdafiə xarakterli deyil. Darülmülk birinci çıxdı. Dərbənd səddi, səddir qala deyil. Əlincə qalası 9-cu əsrə aiddir, ona görə də bunu çıxırıq. Covur qala, erkin orta əsr, yəni 7-ci əsrə qədər Alban memarlıqdır, ona görə deyini çıxırıq. A variantı Gülüstan qalası. Bəli, bu Şamaxıdadır. Müdafiə tikilisi 12-ci əsrə aiddir. Doğru variant A variantı. 81. Tiflis Müsəlman Əmirliyinin ləğvinə təsir göstərdi. 9-cu əsrin 80-ci ildə müstəqil olub. Tiflis Müsəlman Əmirliyi 8-ci əsrin 30-cu illərində yaranıb. Və bunun ləğvinə təsir göstərən isə 1121-ci ildə Səlcuqların məğlub edilməsi ilə 1122-ci ildə Didqori döyüşündən sonra deməli ləğv edildi. Doğru variant D variantıdır. 82. Osmanlı və Qızıl Orda dövlətinin idarəçiliyi üçün oxşar cəhət. Burada biz doğru variant kimi hökmdarın yanında divanın fəaliyyət göstərməsini götürə bilərik. Çünki inzibati cəhətdən paşalıq və sancaqlıqlara Osmanlı bölünürdü, Qızıl Orda yox. Xidmət əvəzində Timar adlı torpaq Osmanlılardadır. Məhkəmə və mülki işlərə böyük yasa əsasında aparılması Qızıl Ordalılara aid olurlar. Mülki və hərbi işlərə baş vəzirin rəhbərlik etməsi. Ümumiyyətlə, hərbi işlərə baş vəzir rəhbərlik etmirdi. Hərbi işlərə baş vəzir maliyyə işlərinə rəhbərlik edirdi. Ona görə də Y variantını çıxmaq. Bunlar doğru variant, D variantı. 83-cü sual. Dərbənd hakimliyinin 10-cu əsrin 80-ci illərinə aid olan variantları seçmək tələb olunur. Hakimlər sülaləsi tərəfindən idarə olunması bəli bir ola bilər.
Yerli əyanlara qarşı Slavyanların köməyindən istifadə etməsi 987-ci ildə Dərbənd hakimi kömək istəmişdi. Bu da 10-cu əsrin 80-ci ildə ikini götürmək olar. Birinci Fəribus tərəfindən varlığına son qoyulması 1075 yenidən deməli asılı vəzifə salınıb. Üçü götürmək olmaz 11-ci əsrdir. Səlcuq qoşunlarının tərkibində Bizansa qarşı mübarizə aparılması xeyirlə bir şey yoxdur. Şirvanşahlar dövlət tərəfindən asılı vəzifə salınması 988 birinci dəfə, deməli 10-cu əsrin 80-ci illəridir. Bunda biz 1, 2 və 5-i götürə bilərik. Doğru variantımız 1, 2, 5. 84-cü sual xronoloji ardıcıllıq. Axsungurlar dövlətinin süqutu Xarizmşah Cəlaləddin yürüşü ilə 1227, Əmir Teymurun Azərbaycanın iki yürüşü 1386, Monqolların Dərbəndə tutması 1239, Səlcuqların Azərbaycan işğalını başa çatdırması 1066. İkisidən böyüyə doğru düşsək 4, 1, 3 və 2 kimi götürəcək. 85 xəritədə göstərilən şəhərlə bağlı doğru olmayan fikri tələb edir bizdən. Xəritədə göstərilən şəhər isə Romadır. Doğru tayfaların nəsilləri tərəfindən salınmışdır. Xeyr, bu Yunanistana aiddir. Biri çıxırıq. 3-cü ilin 2-ci yarısında şəhər dövlətə çevrilmişdir. Xeyr, Avropanın dövlətinin hücumuna məruz qalıb, bəli, Attilanın 451 Katalan döyüşü götürmək olar. 3. Əbədi Qızıl Şəhər adlandırılırdı, bəli, Romanı Əbədi Qızıl Şəhər adlandırırlar. Doğru variant 3 və 4. 86. Səlcuq ağalığı dövründə Azərbaycanda torpaq mülkiyyət sistemində baş vermiş dəyişiklik. Vəq torpaqları irsən keçməyə başladı, xeyr. Kəndlilər torpaq mülkiyyətinə çevrildilər ondan əvvəl də. Bu, yəni kəndlərin torpaq mülkiyyətinə çevrilməsi yoxdur, ola bilməz. 3. Uç torpaqları adlı yeni torpaq sahibi meydana gəldi, bəli 11-ci əsr. İqta başlıyor torpaq sahibinə çevrildi, bəli Məlikşahın dövründə. Doğru variant 3 və 4. 87. Səlcuq Osmanlı. Laçxanın yürüşü nəticəsində süquta uğrayıb heç biri, çünki burada Laçxanın süqutu nəticəsində Abbasilər süquta uğrayıb 1258. Məlikşahın dövründə idarə etmə sisteminin formalaşması başa çatıb, bu Səlcuqlara aiddir. Bulqarıstan Serbiyanı asılığa salıb Osmanlıya aiddir. 1. Muradın dövründə. 15-ci əsrin əvvəllərində torpaqları şahsadlar arasında bölüşdürüldü. Bu Ankara döyüşündən sonra 1402-ci ildə İldirim Bayezid şahsadlar arasında Osmanlı dövlətinin bölüşdürüb zəiflədilməsi. Ona görə Ankara döyüşündən sonra bu 15-ci əsrin əvvəlləri sayılır. Deyini götürüyor Osmanlıya. Ərəb xilafətini asılığa salıb Səlcuqlar 1055-ci il Bağda tutması ilə yeni də bura götürür. 1-ə B-yə, 2-yə isə C-də götürür. 88. Mənbədə deməli bəhs edilən dövlətlərdən hansını ərəblər tərəfindən son qoyulmuşdur? Biz burada mənbəni görə bilmədik. Amma mənbədə biz baxsaq, indi mən bunu mənbəni də videonun sonunda əlavə eləyəcəm. Burada Sasan dövlətindən söhbət gedir. Mənbədə göstərilən illərdə ərəblərin iştirakı ilə baş verən döyüşlərin adlarını qeyd edin. Burada Poitiers döyüşü 732 və Talas döyüşü 751 götürmək olar. Burada növbəti 90-cı sual mənbə və tarixi bilikləriniz əsasında 732-ci il məğlubiyyətinin ərəb xilafəti üçün nəticəsini yazın. Təbii ki, bu Poitiers döyüşündən sonra Avropadakı işğalları dayandırıldı və qarşısı alındı. Mənbəni deməli əlavə edirəm mən bura. Doğru variantı isə yazdım. Diqqətinizə görə çox sağ olun. Hamınıza uğurlu və faydalı olun inşallah.